Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda məktəblərin birində partaların üstündə qaçan məktəbli yıxılaraq xəsarət alıb. Global Net Lintaz istinadan xəbər verir ki, həmin görüntülər sosial şəbəkələrdə paylaşılıb. Görüntülərdə şagirdin sinif partalarının üzərində ayaqqabı ilə gəzdiyi əks olunub. Daha sonra ayağı büdrəyərək yerə yıxılıb. Məlum olub ki, hadisə tənəffüs vaxtı baş verib. Hadisənin hələlik hansı məktəbdə qeydə alındığı məlum deyil. Həmin görüntülərə sosial şəbəkələrdə baxa bilərsiniz.